Salam əziz dostlar. Şəkildə gördüyünüz şəxs Ata Abdullayevi yəqin ki hamınız tanıyırsınız. Ata Abdullayev vaxtilə polisin yanında ictimai şurada olub fəaliyyət göstərib və bunun ardınca Ata Abdullayev sonradan blogger kimi cəmiyyətə gətirib sırmışlar müəyyən bir şəxslər və Ata Abdullayevin mitinglərdə əhaliyə, vətəndaşlara elədiyi, atdığı addımlar vətəndaşlara qarşı və bir sıra etdiyi addımlar hər kəsə məlumdur. Bu, Ata Abdullayev hal-hazırda həbsdədir. Onu Lənkəran rayonu ərazisində bir sıra yüksək vəzifəli şəxsləri şantaj edərək pul almaq istədiyindən bağlı şikayətlər əsasında həbs ediblər və maraqlı proses bundan ibarətdir ki, Ata Abdullayev məhkəməyə gətirilib haqqında 4 aylıq həbs qəti imkan tədbiri seçilən zaman o ilhamla irəli qışqıra-qışqıra gedib. Mən hal-hazırda bunu sizə təqdim edirəm və siz də videonu bəyənin, paylaşın və baxın ki, bu adam yəni yenə də bütün o cinayətkar əməllərini məhz bu cür formada gizlətməyə çalışır. Dikkat edin. Ata, narahat olma, sen iş yerliğinle. İlhamla ileri. İlhamla ileri, sen iş yerliğinle. Rüşvet kor bakalım, İlhamla ileri. İlhamla ileri. Mehmanla, İlhamla ileri. Sen rüşvet konuluğa karşı olduğu ve göre sen iş yerliğinle. İlhamla diye bir seven olduğu ve göre sen iş yerliğinle. Dikkat ediyorsun dostlar. İlham Aliyev'e diyor sevdiğine göre sen iş yerliğinde. Adam İlham Aliyev'e sevdiğine göre. İlham Aliyev'e sevdiğine göre. İlham Aliyev'e sevdiğine göre. İlham Aliyev'e sevdiğine göre. Sen rüşvet konuluğa karşı olduğu ve göre sen iş yerliğinle. İlham Aliyev'e sevdiğine göre. İlham Aliyev'e sevdiğine göre sen iş yerliğinle. Vessalam. Bu da finish. İndi biz gözləyək görək bundan sonra ne başlayır. Teşekkür ederim. Beğenin, paylaşın.